Hey, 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 nə olub? Sənə nə olub? Yaxşı, sən ona nə olub, hə? Bilmirəm, içəridə az qala huşunu itirib yıxılanda tutdum. Niyə huşunu itirir? Mən nə bilim, qalib? Hardan bilim? Yemək yiyib, bəlkə açdır. Hə, əlbəttə yiyib. Görəsən, bu nə ola bilər, hə? Mən hardan bilim? Ondan sən olmusan. Mən səndən soruşmalıyam nə olub. Bu nə sualdır? Yaxşısan? Qutarım, bəsdir. Tez məni xəstəxanaya apar. Hə, gedək, gəl, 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 gedək, gəl. Getdik. O bizlə getməyəcək. Niyə getməsin axı? Yox, gedəcək. Çünki onu səndən yaxşı tanıyıram. Gedə içəri. Nə oldu axı? Nə baş verib? Hə? Yəqin hər şey yaxşıdır. Ciddi bir şey yoxdur. Təşvişə düşmə. Qoy həkimlər çıxsın deyərlər. İnanmıram ki, ciddi bir şey olsun. Qulağa, sən təsadüfən Əlişirə zəng eləməmsən ki? Zəng eləmişəm. Axı o həkimdir. Kazım, hərdən elə şeylər eləyirsən, adam səni lap vurub öldürmək istəyir. Bir gün əlimdə qalacaqsan, ha? Yaxşı da, bəsdir dostum. Sakitləş. Hə, nədir? Nə olub? Uşaq yaxşıdır? Gülnarə yaxşıdır? Narahat olmayın. O sadəcə yorulub. Hamiləlik dövründə həddindən artıq hərəkət eləmək olmaz. Şükür Allah. Arvadınızı qorumalısınız. Deməli, hər şey yaxşıdır, düzdür? Əlbəttə, hər şey yaxşıdır. Hər şey qaydasındadır. Birazdan gəlib onu apara bilərsiniz. Hə. Həkim, dayanın. Sizdən bir söz soruşa bilərəm. Buyurun, soruşun. Siz uşağın kimdən olduğunu müəyyən eləyə bilərsiniz, amma indi. Nə? İndiki vəziyyətdə? Siz ona fikir verməyin. Nədir? Yaxşı? Ağlın başındadır. Axı, sən nə danışırsan? Mən bunu öyrənməliyəm. Əmin olmalıyam ki, uşaq mənimdir. Bu dəqiqə, bu vəziyyətdə, hə? Nə danışırsan? Neyniyim, əlimə fürsət düşüb. Mənim üçün bu çox vacibdir. Bəsdir, qalib. Yaddan çıxar bunu. Qoy özünə gəlsin, çıxıb gedək.